Aleykum selam ve rahmetullahi ve berekatuhu. Kafirin suresi hükmü nesh olunub mu? Kafirin suresi umumən yox. Sonuncu aya barəsində ihtilaf var. Lekum dinukum veliye din. Yani size dininiz, benimdeki dinim mənə. Yani bu aya barəsində ihtilaf var. Bəzi alimler deyirlər ki nesh olunub ve bazı alimler deyirlər ki yox, nesh olunmayıbdı. Sadece burada qəsd olunan odur ki yani siz bu dinə tabi olacaqsınız, yəni öz dininizə, bu dinlə gedəcəksiniz və biz də bu dinlə gedəcəyik. Yəni beləcə də siz cəhənnəmə girəcəksiniz, biz də cənnətə. Bu cür təfsir verirlər və nəsx olunub deyən alimlər Tövbə surəsi 5-ci ayəni səhv eləməmsə dəlil gətirirlər ki, bu ayə ilə nəsx olunub. Amma səhih olan nəsx olunmuyub inşallah ki, səhih olan sadəcə ayədə məna odur ki, yəni sizin dininiz sizə, mənim dinim də mənə. Yəni siz bu dindən razı qalmışsınız və mən də bu dindən razı qalmışam və siz bu dinə əməl edəsiniz, mən də bu dinə əməl edəcəm. Qəsd olunan ayədə budur, yəni hökmünün silinməsi deyil.